Füzuli rayonunun qatarıyla Vaz 2106 markalı avtomobilin toqquşması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Reportun verdiyi məlumata görə, hadisə Araz Dilağarda kəndində baş verib. Qəza nəticəsində avtomobilin sürücüsü 1949-cu il təvəllüdlü Həsənov Barat Cəbrayıloğlu hadisə yerində ölüb. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Füzuli rayonunda yük qatarı və Vaz 2106 markalı minik avtomobilinin toqquşması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Reportun məlumatına görə, qəza nəticəsində avtomobilin sürücüsü hadisə yerində ölüb. Onun şəxsiyyəti hələlik müəyyənləşməyib. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır.